Gəncə məhbuslarına azadlıq. Dözə bilmirik, səbrimiz çatmır. 2 il 4 aydır bu küçələrdə qalmışıq. Bizə rəhminiz gəlsin, bu qoca analara, bu körpə balalara, bu cavan gəlinlərə. Vətənimizin ağır günlərində balalarımızı azad eləyin. Azad eləyin, balalarımız balasının yanında olsun. Getsinlər, qulluq eləsinlər. Nə qədər, nə tərki hərbi xidmətində gedib o cürə qulluqlar eləyiblər. İndi də istəyər ki, vətənimizin bu ağır günə, bu çətin günündə balalarımız vətənin dayağında, köməyində dursunlar. Balalarımızı azadlıq istəyirik. Balalarımız günahsızdır. Onların heç bir günahı yoxdur. Şərə böhtana düşürlər. Xahiş edirik prezidentimizdən, dövlət başçımızdan, bizim bax bu balalarımızın işinə düzgün baxsınlar, mərhəmətli yanaşsınlar. Rəhm eləsinlər balalarımıza. Necə ki bizim erməni əsarətində olan torpaqlarımızı azad elədilər. Bir humanistlik eləyib bizim balalarımızı da azad eləsinlər. İstəyimiz budur. Gəncə məhbuslarına azadlıq istəyirik. Bizim balalarımızı azad eləsinlər. Bizim istədiyimiz buradakı məhkəmə düzgün aparılsın. Məhkəmədən ədaləti gözləyirik, ədalət bəxtləsin. Məhkəmə ədalətli şəkildə həyata keçirilsin. Baxın, məhkəmələr olur, məhkəmələrdə nəsə irəliləyən işlər varmı? Heç nə irəliləyən işlər yoxdur, komediyadır, məhkəmə kimi getmir. Yazılanları onları təsdiqləyirlər. Müstəntiqlər ağlına gələn şeyləri yazıqlar, doldururlar ora. Biz müstəntiqimizdən biz çox narazıyıq. Yanlış gedir. Absurd. Biz istəyirik. Cəfəngiyyatdır, yığıblar ilk gün. İnsanların evlərinə gətirib silah qoyublar. İnsanlara işgəncə verərək, onlara deməli olmayan maddələri qoyub, olmayan işləri olan üstünə qoyublar. İndi də durub dövlət ittihamçısı məhkəmədə o absurdu, o cəfəngiyyatı oxuyur və insanlara sual verir ki, siz özünüzü təqsirkar bilirsiniz. Bizim də bugündən baş prokurorluğa gəlməyimizin məqsədi istintaq yanlış getdiyindən. Mən bir də üzr istəyirəm. Siz bizi niyə çəkirsiniz? Davam edək. İstintaq yanlış getdiyindən bizim də baş prokurorluğa gəlməyimizin səbəbi odur ki, yəni biz tələb eləyirik. İlk öncə qəbul eləsinlər də bizi, qəbul eləsinlər, sözümüzü dinləsinlər. İstintaqı yenidən materiallar istintaqa qaytarılsın və bu işlər doğru dürüst aparılsın. İnsanlar olmayan bir şəyə görə 2 il 4 aydır məhkum olunurlar. Cinayətkar deyirlər və 2 il 4 aydır cinayətkarlarla bir yerdə məhbus həyatı yaşayırlar. Nəyə görə? Vuran icra başçısını vuran bəllidir, vurulan bəllidir. Və vuran insan da özünü təqsirkar bilir, etdiyi əməli günahını boynuna alır. Amma bu insanların heç bir günahı olmadan insanları götürüb 2 il 4 aydır orada cinayətkarın damğasını vurublar. Və cinayətkar Yunus Səfərov özü də o insanların onunla heç bir əlaqəsinin olmadığını bildirir, təsdiqləyir ki, o insanların məndən heç bir əlaqəsi olub. Kimin üstünə silah qoyublar, filan kəs ona silah verdi. Amma bu insan deyir ki, mən silahım onlar versə də, mən niyə Kapital Bankın işçisini vurub, onu xəsarət yetirib, onun silahını götürürdü. Azərbaycan qadını, bir Azərbaycanın 2 il 4 aydır, mən küçələrdə sürünürəm, günahsız balamdan ötürü, Allah Orxan Hacıyevin bəlasını versin. Elə şeylər yazıb ki, Qaqıbutda 2012-ci ildə bizim uşaqlar terror törətməkdir, mən terrorun qarşısını alacaq. Xahiş edirəm, biz dövlət məmuru cavab verir, mən kiməm ki terrorun qarşısını alam? Mən qoca arvad terror qarşısını ala bilərəm. Hansı terror? Bilmirəm, 2013-cü ildə hansı terror olub, mən bilmirəm. Onun qarşısını görəm, mən alacaq. Nə terror olub? 2012-ci ildə bir dənə aidiyyəti qurum cavab versin görmək, 2012-ci ildə nə olub, nə olub? Bunu calayır Orxan Hacıyev ora, onu calayır ona, bunu calayır buna. Olmaz dedim, məni yazdırıb, oxumamışam, mən latin dilində bilmirəm, yaza da bilmirəm, oxuya da bilmirəm. Yazdırıb, mənə qol çəkdirib. Ki, bəs bu izahatsa dövlü, sənlə mənim tanışdığım bura qol çəkdirib. Oxumadan mən də oxuya bilmirəm, oxumadan qol çəkdirib mənə. Mənim uşağıma 22 dənə ağır-ağır maddələr qoyublar.
biz analar yazırız. Bir tane memur, aidiyyatı memur bizi kabul eləmir. Fuad Ələsgərovun qəbulunu kabul eləmir. Ambusman kabul eləmir. O vaxt Zakir Qaralov kabul eləmədi. Rüstəm Usubovu bir dəfə məni qəbul elədi, dedi sənə köməkliyə eləyəcək, ən az günahı olan sənin oğlundur, günahı da yoxdur, Milliyetçevirdə qəbul elədi. O da heç kömək zəd eləmədi, Eldar Əhmədov qəbul eləmədi, bir dənə, prezident aparatında bir ad, heç bir məmur bizi qəbul elədi, biz yazdırıq alıq. 2 il, 4 aydır, mənim balam Şam kimi orada əriyir, mən Şam kimi burada əriyim, 2 dənə az yaşlı körpə uşağı xəstə həyat yoldaşı. Bize yazığız gelsin, bu körpə balalara yazığız gelsin, bu cavan gelinleri ərsiz koymayın. Necə ki, Şuşanı bizim prezidentimiz azad elədi, Qarabağı azad elədi. Çox xahiş edirik, bizim balalarımızı da azad eləsin. O işe de baksın, bir humanistlik eləyib bizim balalarımızı azad eləsin. Övladlarınız özünü günahkar bilir? Xeyr, mənim oğlum özünü vapşi günahkar bilmir, ona görə ki vapşi Gəncə hadisəsinə mənim şahımın əlaqəsi yoxdur. Sabırlı olun, insaya girib. Bir dənə Yunis Səfərovu tanıdığına görə, orada qruplaşma yazılar, radikal qrupun üzvü mənim. O uşağım orada heç kimi tanım, oğlum. Oradakıların da heç biri mənim oğlumu tanım. Bu nətər radikal qrupun üzvü ola bilər.